2024-cü ildə Qabil kimləri təbrik eləyir? 2024-cü ildə Qabil kimləri təbrik eləyir? Birinci, siyasi məhbuslar, həqiqi siyasi məhbuslar, onların analarını, ailələrini, özlərini təbrik edirəm. İnşallah 24 siyasi məhbusu olmayacaq. 24-cü ildə gözəl bir hökumətimiz olacaq. Gözəl bir demokratik cəmiyyət quracağıq. Deməli, bu zalim rejimə qarşı, ikinci, bu zalim rejimə qarşı ölkə daxilində və ölkə xaricində həqiqi mübarizə aparan, öz maraqları üçün yox, birinci, xalqın maraqları üçün, devletimizin gələcəyi üçün mübarizə aparan qəhrəman vətən evlatlarına hamısına təşəkkür edirəm. Bu 31 dekabr dünya Azərbaycanlıların həmrəylik günü və yeni il münasibətindən hamınızı təbrik edirəm. Mübariz insanlar türmədə, azadlıqda, Azərbaycanda və qərib ölkədə olan hər kəsi təbrik edirəm. bu arada birlikdən yana olanlar, mühacir hökuməti quranlar, mühacir hökumətin koordinasiya mərkəzini quran o tərəfdə var, Qənimət bəy tərəf, orada da biz yüksək deməli yer. Hər kəsə təşəkkür edirəm. Bundan başqa, siyasi məhbuslara, blogerlərə, mənə mənəvi və maddi yardım edən hər kəsə təşəkkür edirəm. Cəmi-cümi indiyə 4-cə nəfər yardım eləyən qalıb, az da olsa, imkanları zəif də olsa 4-cə nəfər yardım eləyən qalıb. Onlara da xüsusilə təşəkkür edirəm. Adlarını bir daha çəkmirəm, təhlükəsizliklərinə görə. Xüsusilə Azərbaycan Xalq Cəbhəsini, xüsusilə Quba Dibadoğlunu, Əli Kərimlini, Rıza Səfərsoyu, Tofiq Yaqublunu, bunları sevənləri xüsusilə təbrik edirəm. Mən bugün burada olmağım hamısı onlara borçluyam. Ən əsas da Xalq Cəbhəsini, Əli Kərimliyə borçluyam. Bizi biz eləyən müxalifəti bugünə gətirib çıxardan onlardır. Bugünə qədər gəlmişəm. Əli Kərimlini məhv eləmək üçün milyardlar xərcləyiblər. Bu yumurtadan yun qırxan, it qırxan Əliyevlər. Ancaq bir dənə onun xəyanətini mənim qarşısına qoyamayıblar ki, mən ona qarşı çıxım. Nə də o türmədə Niyamədin kimi oğlanların qabağına qoyamadılar ki, Əli Kərimlini pis vəziyyətə qoysun. Yəni, dəyərli vətənlərim, dəyərli soydaşlarım, Seymur Həzi, Erşad Məmmədov, Azərbaycanda birinci belə gəyətdə siyasi məhbuslar, Tofiq Yaqublu, İmam Niyaməddin Əhmədov, Əzamin Salayev, Quba Dibadoğlu, Abzas Media, Kanal 13-ün rəhbəri Əziz Orucov, başda olmaqdan bütün siyasi məhbusları təbrik edirəm. Azadlıqda olan Əli Kərimli, Seymur Həzi, Ayaz Məhərrəmli və digər Azərbaycanda mübarizə aparan Rıza Səfərsoy, o da həbsdədir. Hər kəsi təbrik edirəm. Onları dünyaya gətirən anaların əlindən öpürəm. Dünyasını dəyişmiş anaları varsa da Allah ruhunu şad eləsin, belə evlatlar böyüdüblər. Qarabağda Erməniyə qarşı savaşmaq hər kişinin işidir. Diktatora qarşı savaşmaq nər kişinin işidir. Polat Həşimov kimi oğullarımız bizim başımızın tacıdır. Mübariz İbrahimov kimi oğullarımız əsrin, eranın qəhrəmanlarıdır. Bu qədər müharibələr olur. Heç bir dənə Mübariz İbrahimov görmüsünüz mü? Xeyr, görməmişsiniz. Ancaq onlar sağ olsaydı belə ilhama qarşı çıxmazdılar. Sağlığında belə ilhama qarşı çıxmamışdılar. Demək ki, ilhama qarşı çıxmaq hər oğlun işi deyil. Bugün siyasi məhbuslar çorda azadlığı birbaşa məhv edilir canları. Onlar, dəyərli əmətələrim, birbaşa canlarını fəda eləyiblər. Zamanəmizin İmam Hüseynləridir. Onların hər biri Polat Həşimovdan da, Mübariz İbrahimovdan da 1000 qat artıq vətənsevər qəhrəmandır. Biləsiniz. Dünya Azərbaycanlıların hərbəylik günü münasibətindən
Avropadan mübarizə aparanlar, Leyla Yunusdan, Qənimət Allah sağlığına qovuşdursun, Qənimət Zahid, o anda Osman qızı, Mühacir hökumətində olan İlqar Hacıyev, Elşad Məmmədov, Məhəmməd Mirzəli, Tural Sadıqlı, bizim aqsaqqalımız Zəki Səlimi, dəyərli əmətələrim, bundan başqa ürəyi bizlərlə olanlar var, Anar Orucovlar var, DAS'ın üzvləri var, AND'ın üzvləri var. Bundan başqa, dəyərli həmvətənlərim, Quliyev Murad ailəlikcə mübariz ailədir Amerikadan və başqa Amerikadan, Avropadan. Adlarını çəkmədiklərim inciməsin, ürəyim sizinlədir. İsraildəki dayımızı Pakistanda olan bacımızı, Türkiyədə olan bacımızı hamısını təbrik edirik. Dəyərli əmətələr, şəhid analar, şəhid anaları, şəhidlərin ruhu şad olsun deyirik, şəhid analarını, qaziləri İlham Əliyev çox ağır şəkildə cəzalandırır, belə qəhrəman evlatlar dünyaya gətirdiyinə görə, İlham Əliyevin soyuna, sortuna, güllatdığına görə, şəhid anaları və qazi anaları başda olmaqdan bütün qazilərimizin və hərbiçilərimizin hamısının bayramı mübarək olsun. Bütün ağrıları, acıları bu ildə qalsın. Gələn ili necə deyərlər, sevinclə qarşılasınlar, bütün arzuları həyata keçsin. Bundan başqa, Azərbaycanda istər polis olsun, istər orduda olsun, daxili qoşunda olsun, DTX-da harada olursa olsun, məzlumların qayğısına qalan, məzlumların yanında olan, içində vətən sevgisi, xalq sevgisi olan hər kəsin bayramını təbrik edirəm. Kimliyindən asılı olmayaraq, bütün Azərbaycan xalqı haqqın yanındasansa, bu Sürtük Əliyev rejiminin rədd olmasını istəyirsənsə, ən azından ağı qaradan seçə bilirsənsə, yeri gələndə ailədə, yeri gələndə bir balaca xeyirdə, şərdə, iki dostun yanında haqqı deyirsənsə, sənin bayramını təbrik edirəm. Haqqı deməyən dilsiz şeytandır. Nahaqqın yanında yer alan, hansısa işinə görə, puluna görə, gəlirinə görə, haqqın yox, nahaqqın yanında yer alan, vəzifəsindən asılı olmayaraq, cinsiyyətindən asılı olmayaraq, siyasi əqidəsindən asılı olmayaraq, hər kəsə Allah lənət eləsin. Allah lənət eləsin. Yəni, bildiniz də, bütün o şəhid anaların döyən polislər, çörək istəyənləri sürüyən polislər, o paqonu tullamalıydın, o acı insanı sürüməməliydin. Deməli ki, sürümüsənsə, sən düz əməlli adam deyilsən, paqonu soyun get. 1200 təhcə fevral ayından bugünə 1200-250 də verdi. Deməli, 1500-ə qədər polis ərzə yazıb polis orqanlarını tərk eləyibdir. 1500-ə qədər. Onun yarıdan çoxu zabitlərdir. Sən niyə qalmışsan bə? Deməli, şərəfi olan deyirə daş daşımaq bundan yaxşıdır. Söyüş, qarğış, qan, qada sabahda hakimiyyət dəyişəndə pas soxulacaqsınız. Bunu başa düşərək gedir. O şərəfli insanlar var, ha, polisdən çıxıblar. Hamısını qaytaracaq. Daha da üstün vəzifəyə, daha da üstün rütbə ilə. Ordudan çıxanlar hamınız qayıdacaqsınız. Narahat olmayın. Bilirəm ki, şərəflilər çıxardıblar. Şərəfsizlər oradadır. Düzdür, yaxşılar da var. Amma çox şərəfsizlər oradadır. Mən nə qədər şərəfli adam tanıyıramsa, 90% ordudan atılıb. Deməli, polis də belədir, başqa orqanlar da belədir. Dəyərli əmətənlərim, dəyərli soydaşlarım, özünü tanıyan, haqqı deyən, hər kəsin bayramını təbrik elədim. İlham Əliyev sevən, İlham Əliyevə üzdə, dalda sayğı göstərən, zərrə qədər İlham Əliyevə bu rejimə hörməti olan, namusu itin olsun, namusu erməninin olsun. Allah onlara lənət eləsin. Onlar zəlil olsun. Allah onları xoşbəxt eləməsin bu 2024-cü ildə.
İlham Əliyevə bircə dənə mesaj yazan hardasa bir ad günündə mi, nə bilim Şuşaya bayraq taxanda mı, nə bilim Xankəndinə. Bircə dənə bu İlham Əliyevə xoş mesaj yazan Allah bəla versin sənə. Heç üzün gülməsin. Oğlun varsa şeyi durmasın, qızın varsa qəhbə olsun. Vətənə didərgin düş, zəlil ol cinən. Ölmək üçün hər gün dua elə cinən. Ən ağır Seyid kimi, gələcəyin prezidenti kimi deyirəm. Xalq cəbhəsinin seçimə getməməsinə normal baxıram. Normal baxıram. Əvvəllər mən də deyirdim, 60'ın 40'a getməlidir, 50'in 50'yə. Amma baxıram ki, yox. Əli Kərimli ki, dedi ki, inqilabla gedəcək, başqaca lazım deyil. Sonra Ərəstun Oruçlu'nun prezidentliyə namizət verməsi İlham Əliyevi 2 milyon verib Çerez Qurban danışıbdı. Prezidentliyə namizət biraz maraq olsun, gülüş mənbəyinə çönməsin. Çünki öz deputatlarını hər dəfə eyni adamları gətirib ora qoyub. Elə bildi ki, Avropadan bir nəfər gələcək, buna qalib gələcək, nə bilim, bir balaca maraq olacaq. Yox, Ərəstun Oruçlu oğraşın namussuzun biridir. Mehriban Əliyevan adamıdır. Quba Dibadoğlu tutulmamışdan qabaq Tural Sadıqlı da işin içindədir. Deyib ki, gəl Mehriban tərəfdə yer alaq Quba Dibadoğluya deyib Ərəstun Oruçlu. Mən güclünün yanındayım. O da deyib, yox, onda deyib səni məhv eləyəcəklər və məhv elədilər, tutdular. Deməli, Quba Dibadoğlu. Məhv eləyənməzdir, pox yiyirlər amma tutdular. Yəni, Ərəstun Oruçlu şərəfsizin namussuzun biridir. Qabil kimə namussuz deyibsə, bilin ki, namussuzdur. Qabil bir nəfər namuslu adama namussuz dediyini görmüşsünüz. Yəni, deyələm, əzələm, keçdik. Keçdik. Ancaq inqilab olacaq, hazırlaşın. 3 ay ərzində inqilab olacaq. Mən də nəsə bilib deyirəm. Mən də az bilmirəm. Mən də çox əlaqələrim geniş adamım. 3 ay ərzində inqilab olacaq. İnqilabın avanqardı xalq cəbhəsi olacaq. Və bizlər çox böyük ağırlığımızı qoyacağıq. İnqilab olub bitəndən sonra keçid hökuməti qurulacaq və demokratik seçim olacaq. Demokratik seçim olacaq, dəyərli vətənlər. Birbaşa Avropanın, Amerikanın müşahidəsi altında demokratik seçim olacaq. Biləsiniz. Deməli,